Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Pensiyalarda 10,8 faizlik indeksleştirme gözlenilir. Konkretas APO'ya istinaden haber verir ki, bunu Dövlət Sosial Müdafiye Fondunun İdarə Heyetinin sədri Himalay Məmişov 2023-cü ildə görülmüş işlərə dair keçirilən mətbuat konferansında deyib. O bildirib ki, indeksləşmə yanvarın 1-dən hesablanacaq və artım fevral ayının pensiyasında vətəndaşlara veriləcək. Mütəmadi olaraq pensiyalar artırılır. Dövlət başçısının tapşırığında bu istiqamətdə mesaj var. Qeyd edək ki, deputat Vüqar Bayramov pensiya artımları ilə bağlı açıqlamasında təxmini hesablama aparmışdı. Vətəndaşlar bu linkdən öz pensiyalarını hesablaya bilərlər.